Möhtəşəm yol tripi gəlir. Başlayıram Florida ştatından, Tampadan, keçəcəm sonra Alabamaya, ondan sonra Louisiana ştatı New Orleans, beləcə davam edəcəm Texas, New Mexico, Nevada, Kaliforniya və oradan da geriyə doğru ümumilikdə təxminən əhatə edəcəm 15, 16, 17 ştatı, bəzilərində biraz qalacağam, bəzilərində biraz çox qalacağım. Amma bu əhatə eləyəcək 50-60% Amerikanın super görməli yerlərini. Hansı ki, insanlar dünyanın müxtəlif yerlərindən gəlirlər, sırf bu yerlərin gözəlliyindən, şəhərlərdən və yaxud da milli parklardan, hansı ki, Grand Canyon, White Dunes, New Mexico'nun məşhur yeri və yaxud da Sequoia, Kaliforniyanın şimalında olan milli park. Yəni, möhtəşəm yerlər olacaq. Sizə addım-addım demək olar qayd verəcəm ki, harda yemək, içmək, nələri görmək, harda qəşəng şeylər var, onları görməyə dəyər. Hansıları sadəcə olaraq adı var, özündən bir şey çıxmaz. Nə qədər pul xərcləyirəm, nə qədər vaxt gedəcək, hamısını biləcəksiniz. Subscribe, follow, onlardan eləyirik. Gəlir.